Hara gedirsiz? Latına. 20 ailə, 70 nəfər. Bugün onlar doğma Laçın şəhərinə 31 ildən sonra yeni nəfəs verməyə gedirlər. Bu həyəcanın, qaçışın yalnız bir səbəbi var. Hər kəs Laçına tələsir. Heç gün inanmıram qızım ki, mən Laçına gedirəm, ana vətənimizə gedirəm. Ancaq çox şükürlər olsun, gedirik. Allahımıza çox şükürlər olsun ki, vətənimizə gedirik, Laçınımızda yaşamağa gedirik. Neçə yaşınızda çıxmışsınız Laçına? 27 yaşımda çıxmışam. İndi 58 yaşım var, vətənə qayıdıram, at evimə qayıdıram. Hər kəs bir-birinə 31 illik fərqlə sarılır. İndi onları həsrət yox, vətənə qovuşmağın vüsalı birləşdirir. Bir vaxtlar zorla çıxarıldıqları torpaqlara bugün övladları, nəvələri ilə birgə qayıdırlar. Laçına birinci səfərdir gedirəm. Atam gil oradan çıxanda 18 yaşında olub. Mən isə 18 yaşımda qayıdıram. Çox gözəl hissdir. Bakı şəhərində doğulsam da Laçıma çox əzizdir. Çünki baba yurdumdur. Çox həyəcanlıyam. Geyib oranı görmək istəyirəm bu dəqiqə. Beləcə daha 20 ailə Laçının yolunu tutdu. Böyük qayıdış isə hələ davam edir. Günay Sevinç, Neymət Məmmədov, Günel Habil qızı, ASTV Xəbər.